bir bayram həmişə olduğu kimi, bu xalqımızın bizim milli bayramımızdır. Bu baharın gəlişidir, bahar edir. Necə adım? Novruz bayramını yazın gəlməyidir. 40 gün əvvəldən hazırlaşmaq lazımdır. Folklora görə, Azərbaycan xalqının adət-ənənəsinə görə, kökləri çox dərin zamana gedib çıxdığına görə. O başlanır evin təmizliyi işlərindən, çərşənbələrdən, hər çərşənbədə evdə təmizliyi işləri görülüb, müvafiq imkan daxilində bazarlıq, bayram tədarükü. Kökər bura pişirir, qoqal pişiririk, sonra bayram günü, bayram axşam plov pişiririk. Və olurdu, müəyyən şeylər, inflyasiya nəzərə alaq mümkün deyil. Yəni ki, gələn Novruzda bütün problemlər aradan qalxsın, xalqımız süt üçün əmin alınıb, zarifində yaşasın. Elə şeylər var ki, tezə çıxır onları, yücə almağa imkan olmuyor da, baxa şeylə. O hər zaman olur, baxır indi hər kəsin necə də indi. Orta səviyyədə, əlhəmdülillah, necə deyərlər, işləyirik. Təqaüd alıram, ona görə həm işlədiyim, həm də təqaüd aldığım üçün ürəyim istədiyim hər şeyi ala bilirəm.